Günü tıxacın yaranmasına səbəb olan şəxslər danışıb. Real TV-nin verdiyi məlumata görə Air Group Azərbaycan MMC-nin rəhbəri Rəmiş Cəfərov, sürücülər Mirələn Məmmədov, Bəxtiyar Məmmədov və Elvin Məlikov müsahibə edərək yəni, Bəxtiyar Məmmədovun tutublar. Mən Cəfərov Rəmiş Əkramoğlu, Air Group Azərbaycan şirkətinin direktoru olaraq 3 maşın yük dolu avtomobillərimizi Heydər Əliyev prospektinə yerləşdirdim. Bununla da Heydər Əliyev prospektində süni tıxac yarandı. Bu yaranan tıxacda əziyyət çəkən vətəndaşlarımızdan bu yaranan narahatçılığa görə hamısından tək-tək üzr istəyirəm. Ay sənin başını dövüm. Ay oğraş köpək olu. Öl oğraşın biri. Sənin yeri şikonkadadır. Başa düşdün ay oğraş. Bak. Köməkçi yolunu sol istiqamətində saxlamışıq. Tıxacda yaradmışıq. Ona görə Azərbaycan xalqından üzr istəyirəm. Peşman oldum. Çox yaxşı. Heydər Əliyev prospektində əks istiqamətdə gediş-gəlişə mane törədərək tıxac yaratmışam. Buna görə bütün xalqımdan üzr istəyirəm. Məni bağışlamasını istəyirəm. Baş vermiş hadisə ilə bağlı Nərimanov rayon İstintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb.